Yanvarın 22-si Təhsil Nazirliyinin keçirəcəyi brifinqdə məktəblərin açılıb-açılmayacağı bəlli olacaq. Distant təhsil tibbi cəhətdən təhlükəsiz olsa da, özü ilə yeni problemləri də gətirmiş oldu. Kiçik yaşlı məktəblilərin etiraz səsləri o qədər də ciddi qəbul edilmədi. Onlayn dərslər zamanı baş verən anlaşılmazlıqlar, gülməli, ağlamalı videolar sosial şəbəkələrdə hələ də dolaşır. Artıq iş o yerə çatıb ki, valideynlər uşaqların etirazını səsləndirmə məcburiyyətində olduqlarını bildirdilər. Uşaqları ənənəvi təhsildən uzaqlaşdırmaq lazım deyil. Hər nə qədər müəllimlər kiçik yaşlı uşaqlarla xoş, mehriban danışsalar da, onlardan gələn bu isti münasibəti soyudan kompüterlər artıq uşaqların kabusuna çevrilib. İki az yaşlı övladını bu soyuq təhsil üsuluna öyrəşdirməyə çalışan valideyn Səbinə Ağayeva da ənənəvi təhsilin tərəfdarıdır. Ən böyük problem bir valideyn kimi bizim evdə bu daim yaşanır. Uşaqlar bütün günü kompüter ətrafında olurlar. Çox yaxın məsafədən kompüterə baxırlar. Bu ilk növbədə onların bədən quruluşlarına da təsir edir. Çünki uşaqlar artıq bellərini, boynunu əyri tutmağa başlayıblar. Bu da ki, daim kompüterin qabağında oturmaqla bağlıdır. Az yaşlı uşaqlarda da ənənəvi təhsilin olması vacibdir. Çünki onlayn dərsdə tutalım körpənin 6 yaşı var, 7 yaşı var. O kompüter arxasında oturub dərs keçmək istəmir. Bu onun üçün çox çətindir. Çünki tutalım müəllim ona dərs izah eləyir və bildirir ki, hər hansı bir hərfi yazmaq lazımdır, rəqəmi yazmaq lazımdır. Məktəblərdə, sinif otaqlarında müəllim uşaqlara kömək eləyir. Yəni ki, əlindən tutur onun nə formada yazmağını ona izah eləyir. Amma onlayn dərsdə bu mümkün deyil. Uşaq özü bildiyi formada onu yazır. Valideyn də heç də hər zaman evdə olmur. Əksər valideynlər işləyir. Ənənəvi təhsilə qayıtmağın vacib olduğunu vurğulayan valideynlər elə ənənəvi qaydalarla uşaqların daha tez bacarıqlara yiyələndiklərini bildirirlər. Saatlarla eyni vəziyyətdə, hərəkətsiz, yaxın məsafədə notebookla təmasda olmaq bu uşaqların sağlamlıqları üçün böyük ziyandır. Birinci sinif şagirdi də var, iki də var, üç də var, dörd də var. Bu bir. İkincisi, onlayn dərslər uşaqları tənbəlləşməsinə təkan verdi. Çox böyük təkan verdi. Yalan danışmaqları, mikrofon söndürmək, kameram, işıq söndü, internetimiz yoxdur. Bütün bunlar başlıca olaraq nəyə təsir edir? Təhsilə təsir edir. Pediatr Günay Rəsulova valideynlərin sadaladıqları problemlərin qaçılmaz olduğunu bildirdi. O düşünür ki, pandemiyadan miras qalan distant təhsilin uşaqlarda yaratdığı travmaların qarşısı alınmazsa, olduqca ciddi xəstəliklərin əsası qoyula bilər. Görmədə bir sıra problemlərə, hətta beyin yorğunluğuna, zeyin yorğunluğuna, yuxu pozğunluqlarını da gətirib çıxarda bilər. Ona görə uşaq ilə kompüter arasında minimum onun öz qolu qədər, yəni təxminən 45-60 sm məsafənin qorunması çox vacibdir. Çox yaxından baxarkən uşaqda gözün konyunktivasının qurumasına, tez-tez göz qırpmalara, gözdə yorğunluğa və yuxu pozğunluğuna, əsəbiliyə, zihin yorğunluğuna və eyni zamanda görmə problemlərinə gətirib çıxarda bilər ki, bu məsafənin qorunması birinci başlıca şərtlərdən biridir. Psixoloq Səlçuk Demirtaş isə hesab edir ki, karantin dövründə uşaqların evdə qalması yetəri qədər hərəkət etməmələri də dərslərə təsir edir. Təbii ki, məcburən belə bir imkan yarandı və uzaqdan Zoom üzərindən ya da başqa texnolojik platformlar üzərindən eğitim görüyorlar. Amma uşaqların sokağa çıxmaması, məktəbə gitməməsi, orada bağçada oynamamaları, uşaqlarla bir arada olamamaları əlbəttə ki, onları olumsuz etkiləyə bilir. Məktəblər açılır-açılmaz, uşaqlar bunu tələfi edəcəkdir. Təhsil müəssisələrinin distant üsulla çalışması qərarı sağlamlıq üçün atılan addım idi. İndi bütün gözlər baş tutacaq Təhsil Nazirliyinin brifinginə tikilib. Hər kəs ənənəvi təhsilə keçidin müjdəsini gözləyir. Bu qərarın qəbul edilib-edilməyəcəyini öncədən deyə bilməsək də, brifingin Real TV-də canlı yayımlanacağından əmin ola bilərsiniz.